Yeni Azərbaycan Partiyasının Mərkəz Aparatında Partiyanın Gənclər Birliyinin Davamlı İnkişaf Məktəbi layihəsi çərçivəsində Dövlət Təhlükəsizliyi və Korrupsiya ilə Mübarizə Elementləri mövzusunda seminar keçirilib. Çıxış edən YAP Gənclər Birliyinin sədri Bəxtiyar İslamov layihənin gənclər üçün əhəmiyyətindən, həmçinin mövzunun aktuallığından bəhs edib. YAP İdariyyətinin üzvü, Milli Məclisin deputatı Kemal Cəfərov Davamlı İnkişaf Məktəbi layihəsi çərçivəsində keçirilən seminarları yüksək dəyərləndirərək, belə layihələrin gənclərin inkişafında mühüm əhəmiyyətə malik olduğunu diqqətə çatdırıb. Gənclər bu məktəb çərçivəsində həm hüquqi məsələlər, həm sosial, həm də ümumiyyətlə Azərbaycanın bu dövrdə keçdiyi tarix və siyasi tarixlə bağlı real, həqiqi məlumatları öyrənirlər. Ona görə hesab edirəm ki, bu təlim çox uğurludur. Məktəbin fərqli hissələrindən biri də ondan ibarət ki, məndə olan məlumata görə təlimdə iştirak edən 30 nəfərdən 15-i Yeni Azərbaycan Partiyası və digər 15-in isə heç bir siyasi mənsubiyyətin olmamasıdır. Və əlbəttə bu onu bir daha göstərir ki, Yeni Azərbaycan Partiyası hər bir kəsin, hər bir vətəndaşın partiyasıdır və gənclər artıq bu cür proqramlarda iştirak etməklə həm də siyasi biliklərini yeniləyə, yeni məlumatlar öyrənə bilərlər. Korrupsiyaya qarşı mübarizənin Azərbaycanın dövlət siyasətinin əsas prioritetlərindən olduğunu diqqətə çatdıran Kemal Cəfərov deyib ki, Azərbaycan dövləti 2002 və 2004-cü ildə BMT-nin Korrupsiya Əleyhinə Konvensiyası, daha sonra Avropa Şurasının Korrupsiya Əleyhinə Konvensiyalarını ratifikasiya edib. Bununla yanaşı, Azərbaycan Respublikasının Baş Prokuroru yanında Korrupsiyaya qarşı mübarizə idarəsi və Azərbaycan Respublikasının Korrupsiyaya qarşı mübarizə üzrə komissiyası yaradılıb. Kemal Cəfərov deyib ki, sonrakı mərhələdə ölkəmizdə beynəlxalq konvensiyaların tələblərinə uyğun olaraq korrupsiyaya qarşı mübarizə tədbirləri çərçivəsində mühüm qanunvericilik bazası yaradılıb. Açıq hökumətin təşviqi sahəsində dövlət proqramları, milli strategiyalar və fəaliyyət planları həyata keçirilib. Bundan başqa, ölkəmizdə açıq hökumətin təşviqinə dair 2016-2018-ci illər üçün milli fəaliyyət planının uğurlu icrası bu istiqamətdə mühüm nailiyyətlərin əldə olunmasına yol açıb. Kemal Cəfərov vurğulayıb ki, hazırda açıq hökumətin təşviqinə dair 2020-2022-ci illər üçün milli fəaliyyət planı icra edilir. Bundan başqa, elektron hökumətin tətbiqi, asan xidmətin yaradılması da ölkəmizdə korrupsiyanın qarşısının alınması istiqamətindəki mübarizə tədbirləri çərçivəsində əldə edilmiş mühüm nailiyyətlərdəndir. Layihə iştirakçısı olan gənclər keçirilən görüşün onların gələcək fəaliyyət və karyeraları üçün mühüm əhəmiyyət kəsb etdiyini vurğulayıblar. Layihəmiz 2 moduldan ibarətdir, nəzəri və praktiki modul və bu 2 modul üzrə bizə peşəkarlar seminarlar keçir, görüşlərimiz olur. Hansı ki, bu görüşlərdə keçirilən mövzular əsasında peşəkarlara suallarımızı veririk və peşəkarlar tərəfindən bu sualların cavablandırılması bizim gələcək fəaliyyətimizdə çox önəm kəsb edir. Layihənin gedişatı hər birimiz üçün çox xoşdur. Hələ ki, çox gözəl davam edir. Bugün Davamlı İnkişaf Məktəbi layihəsində daha bir modulu geridə qoyduq. Biz artıq ikinci ayımızı yekunlaşdırmaq üzrəyik və bu 2 ay ərzində nəzəri və praktiki bilikləri yiyələnmişik. Mən inanıram ki, bu nəzəri və praktiki biliklərdən biz gələcəkdə dövlətimizə və millətimizə xidmət yolunda vətənimizin gələcəyi naminə uğurla inkişaf edəcəyik və bu biliklər bizim gələcək həyatımıza işıq saçacaq. Sonda tədbir iştirakçılarının çoxsaylı sualları cavablandırılıb.